Inger Andersen COP29-un Azərbaycanda keçirilməsi münasibəti ilə təbriklərini çatdırdı. Bildirdi ki, ölkəmiz qlobal iqlim dəyişiklikləri məsələsinin müzakirəsi baxımından bütün dünyanın toplaşdığı bir mərkəzə çevriləcək. O vurğuladı ki, Azərbaycanda keçiriləcək COP29 çox vacibdir. Belə ki, burada iqlim dəyişikliyi ilə əlaqədar istər maliyyə, istər şəffaflıq hesabatlarının təqdim olunması və digər parametrlər nöqteyi nəzərindən çox ciddi və önəmli qərarların qəbul edilməsi gözlənilir. Azərbaycanın COP29-a ev sahibliyi etməsinin həqiqətən də ölkəmizin iqlim dəyişikliyi məsələlərində liderliyinin təcəssümü və nümunəsi olduğunu deyən qonaq, üçlü mexanizminin yaradılmasını çox vacib bir addım kimi dəyərləndirdi və bu müdrik qərara görə təbriklərini çatdırdı. Inger Andersen əlavə etdi ki, dünya qazıntı yanacağından yeni yanacaq növünə doğru keçid prosesindədir. Buna görə də neft və qaz ixrac edən ölkələrin tənqid edilməsi cəhdləri ədalətli deyil və o qeyd etdi ki, şəxsən bunu ədalətli hesab etmir. Qonaq vurğuladı ki, dünyada hər bir insanın bu cür enerji formasına ehtiyacı var. Azərbaycanın yaşıl iqlim və yaşıl keçid nöqteyi nəzərindən qəti siyasi iradə nümayiş etdirdiyini vurğulayan Inger Andersen, metan öhdəliyi, dekarbonizasiya, neft və qaz sənayesinin modernləşdirilməsi istiqamətində ölkəmizdə atılan addımların önəmli olduğunu qeyd etdi. Azərbaycanda milli səviyyədə ətraf mühit istiqamətində həyata keçirilən tədbirləri çox təqdir edərək buna görə təbriklərini çatdıran qonaq, xüsusilə rəqəmsal əsaslı və ağıllı kənd təsərrüfatı konsepsiyasının inkişaf etdirilməsi, tullantıların idarə edilməsi, ətraf mühitin, Xəzər dənizinin ekoloji mühitinin və biomüxtəlifliyin qorunması və digər istiqamətlərdə ölkəmizdə həyata keçirilən tədbirləri Azərbaycanda bu ilin Yaşıl Dünya naminə həmrəli ili elan edilməsini yüksək qiymətləndirdi. Inger Andersen ölkəmizə səfəri çərçivəsində ətraf mühit sahəsində fəaliyyət göstərən gənclər təşkilatı IDEA-nın ətraf mühit könüllüləri və gəncləri ilə görüşdüyünü və Şirvan Milli Qoruğunda olduğunu məmnunluqla qeyd etdi. Rəhbərlik etdiyi qurumla Azərbaycan arasında əməkdaşlığın genişləndirilməsini qeyd edən qonaq 2026-cı il iyunun 5-də Dünya Ətraf Mühit Günü münasibəti ilə UNEP-in xətti ilə Azərbaycanda Dünya Ətraf Mühit Gününün keçiriləcəyini və bunun da qlobal miqyasda ətraf mühit baxımından ən vacib tədbirlərdən biri olduğunu dedi. Xoş sözlərə görə minnətdarlığını bildirən Prezident İlham Əliyev, UNEP-lə Azərbaycan arasında əməkdaşlıqdan, Inger Andersen'ın regionlarımıza səfər edərək oradakı ekomühitlə tanış olmasından və gənclərlə görüşündən məmnunluğunu bildirdi. Azərbaycanın neft və qaz ixrac edən ölkə olmasına baxmayaraq, yaşıl enerjiyə keçid sahəsində planlarına toxunan dövlətimizin başçısı qeyd etdi ki, bu siyasi iradəmizin olduğunu göstərir. Prezident İlham Əliyev 200-ə yaxın dövlətin Azərbaycanın COP29-a sədrliyini yekdilliklə dəstəkləməsini ölkəmizə olan etimadın göstəricisi kimi dəyərləndirdi. Dövlətimizin başçısı bildirdi ki, Azərbaycan COP29-un sədri olaraq dünya ölkələri arasında körpülərin, etimadın və həmrəliyin qurulmasına öz töhfəsini verəcək. Prezident İlham Əliyev vurğuladı ki, ölkəmiz qlobal cənubu təmsil edir və 2019-2023-cü illərdə qoşulma hərəkatının sədri olan və Avropa İttifaqı ölkələri ilə də yaxşı əlaqələrə malik Azərbaycan qlobal cənubla qlobal şimal arasında da iqlim dəyişikliyi mövzusunda həmrəyliyin gücləndirilməsi prosesinə öz töhfəsini verəcək. Dövlətimizin başçısı qeyd etdi ki, ölkəmiz kiçik ada dövlətlərinin problemlərini prioritet istiqamətlərdən biri kimi müəyyən edib və üçlü çərçivəsində digər həmkarlarla bu məsələ ilə bağlı da yaxından işləyir. Azərbaycanın özünün də iqlim dəyişikliyi problemlərindən əziyyət çəkdiyini deyən Prezident İlham Əliyev qeyd etdi ki, bir dövrdə Azərbaycanda quraqlıq halları, yağıntının miqdarının azalması baş verirdisə, son dövrlərdə yağıntının miqdarının artması tendensiyası müşahidə olunmaqdadır. Söhbət zamanı tullantıların idarə olunması, Xəzər dənizinin ətraf mühit məsələləri, onun suyunun azalması və bu istiqamətdə daha sistemli işin, həmçinin əməkdaşlığın həyata keçirilməsi məsələləri ilə bağlı fikir mübadiləsi aparıldı.